Xaçmazdan Bakıya narkotik vasitə satmaq niyyəti ilə gəldi, amma onun bu arzusu gözündə qaldı. Baş narkotiklərlə mübarizə idarəsi və baş dövlət yol polisi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanıldı. Daxil olmuş məlumat əsasında Xaçmaz rayon sakini əvvəllər məhkum olunmuş mübariz Novruzi paytaxt istiqamətində hərəkətdə olan zaman onun sərnişin kimi əyləşdiyi avtomobil yol patrol xidməti alayının birinci tağımının Saray qəsəbəsində yerləşən stasionar postunda saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 251,189 qram yüksək təsirici xassəyə malik narkotik vasitə olan heroin və 250,115 qram tiryək aşkar edilərək götürülüb. Mübariz Novruzi ifadəsində narkotik vasitələri satmaq niyyəti ilə Bakı şəhərinə apardığını etiraf edib. Faktla bağlı saxlanılan şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.